Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Azərbaycanlı məşhur futbolçunun atası həbsdə öldü, anasını öldürmüşdü. Manset Az Lentaza istinadən xəbər verir ki, hadisə penitensiyar xidmətin Bakıdakı cəza çəkmə müəssisələrindən birində qeydə alınıb. Məhkum Zahid Balabəy oğlu Novruzov dünyasını dəyişib, onun xəstəlikdən öldüyü bildirilir. Xatırladaq ki, mərhum 2019-cu ildə həyat yoldaşı Təranə Novruzovanı başından güllələyərək öldürüb, daha sonra isə intihar məqsədi ilə özünü vurub. Təcili xəstəxanaya yerləşdirilən Novruzovun həyatı xilas edilib. Qeyd edək ki, Novruzov tanınmış futbolçu Nurlan Novruzovun atasıdır. Nurlan Novruzov hazırda Nepal çempionatında mübarizə aparan Maçxındıra klubunda çıxış edir. O, 2021-ci ilə bu komanda ilə müqavilə imzalayıb. 29 yaşlı hücumçu Azərbaycanda Bakı, Sumqayıt, Zirə, Səbail kimi klublarda çıxış edib. Novruzov 2012-2016-cı illər aralığında müxtəlif yaşlılardan ibarət Azərbaycan milli komandalarında çıxış edib. O, Robert Prasiniçkinin baş məşqçiliyi dönəmində əsas yığma komandamıza da dəvət alıb. Futbolçu Nurlan Novruzovun atası Zahid Novruzov məhkəmənin qərarı ilə 17 il müddətinə azadlıqdan məhrum edilmişdi.